Azərbaycan şəxsiyyətinə salam. Birləşmiş Millətlər Təşkilatının apardığı elmi araşdırmalara görə insan fəaliyyəti iqlimə qlobal təsir edir və bununla da insanların sağlamlığında ciddi dəyişikliklər ola bilər. Elə bununla da bağlı Birləşmiş Millətlər Təşkilatının baş katibi artıq bu hesabatı insanlıq üçün qırmızı kod adlandırıb. Qırmızı kod əslinə qalsa ən son hədd deməkdir. Yəni bundan sonra biz ciddi fəsadlarla, ciddi fəlakətlərlə üzləşə bilərik. Bütün bunların hamısını ümumilikdə görsə ekoloji terror adlandırmaq olmaz, amma fakt faktlığında qalır. Məhz bizim insan fəaliyyətinin təbiətə olan ciddi təsiri bu barədə çox ciddi danışmağa və nəinki danışmağa, konkret hərəkətə keçməyə sövq edir. Elə bu istiqamətdə bizim danışmaq niyyətimiz var. Ekoloji Təbii Sərvətlər Nazirliyinin yanında Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyev bizim qulağımızı. Rafiq Məhəm, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, sağ olun. Həqiqətən bu hesabata baxanda bəlli oldu ki, son 10 illiklər plus növbəti 10 illiyi də götürür. Qlobal istiləşmə planetin dəyişəcəyinə əks etdirir. Planetdə baş verə biləcək ümumi təbiət hadisələrini özündə əks etdirir. Yəni mən belə başa düşürəm ki, çox yumşaq yazılsa da əslinə qalsa bizim üçün təbiətin ən sərt məqamlarını gözləməyə dəyər. Düz buyurursunuz Əzər müəllim. Doğrudan da insan fəaliyyətinin təsiri nəticəsində baş verən qlobal iqlim dəyişikləri artıq özünü biruzə verməkdədir. Mənfi təsirlər göz qabağındadır. Bu dünyanın bütün yerində artıq müşahidə olunmaqdadır. İstər okeanlarda buzların əriməsi, suların sahilən ərazini basması, insanlara təsərrüfata vurulan zərərlər, istərsə də Afrika, Cənub ölkələrində harada ki səhralaşmaya quru iqlim mövcuddur, o ərazilərdə isə səhralaşmanın güclənməsi, ərzaq problemi, su problemi artıq meydana çıxır. Bu da son 30 ildə aparılan qiymətləndirmələrdə öz əksini tapmışdır. Məhz dediyiniz o hesabatda da göstərilmişdir ki, bu kimi hadisələr çox kəskinləşib, həm deməli o güc baxımından, miqyas baxımından, həm də tezlik baxımından tez-tez baş verir və daha intensiv baş verir. Çox təəssüf ki. Və ona görə də bu formada, bu tempdə iqlim dəyişmələri, yəni sənaye istehsalında bu qazların emissiyası, onların miqdarının artması davam edərsə və əsrin sonuna tutaq ki, temperaturun 4-5 dərəcə artmasının müşahidə olunarsa, biz artıq qlobal katastrofun vurduğu risklərdən, zərərlərdən danışmaqla ora sadalamaq olmaz. O doğrudan çox kəskin olacaqdır. Və ona görə də bu həm Kyoto protokolu 90-cı illərdə qəbul edilmişdi. Biz də ora qoşulmuşduq o vaxtı. Eyni zamanda Parisdə 15-ci ildə imzalanan saziş, Azərbaycan 16-cı ildə ora qoşuldu. Və saziş zamanı götürülən öhdəliklər. Düzdür, burada öhdəliklər əsasən iri sənaye ölkələrinin üzərinə qoyulur. Onlardan deyərdim ki, hətta tələb olunur ki, onlar bu qazları müəyyən hüdudda saxlasınlar ki, ümumi hesabla onların təsiri nəticəsində temperaturun, deməli, iqlim dəyişməsindən əvvəlki dövrlə müqayisədə 1,5 plus 1,5 dərəcə artım hüdudunda saxlamaq. Əlbəttə ki, bu sahədə səylər gedir, dövlətlər artıq bunu dərk edirlər, başa düşürlər, baxmayaraq ki, bir çox dövlətlər razı deyirlər, ancaq onlar bunu dərk edirlər ki, daha ikinci yolu yoxdur, məhz həmin görüşdə də o içi qrupun hesabatında bu qeyd edilmişdir ki, bu deməli, təbii fəlakətlər elə bir hüddə çatırıb ki, məhz temperatur artır, buxarlanma artır, səhərləşmə gedir, su resursları azalır, sahiyyəni ərazilərdə problemlər meydana çıxır. Kənd təsərrüfatı məhsullarında, onların istehsalında mənfi deməli, fəsadlar özünü göstərir və ona görə də qarşıya qoyulur ki, tez bir zamanda ciddi addımlar atılmalıdır. O ki, qaldı Azərbaycana, əlbəttə biz o həmin o hası aparıcı təsir edən dövlətlər siyasında olmasaq da, biz də inkişaf edən bir, etməkdə olan bir dövlət kimi, biz artıq inkişaf edən bir dövlət kimi öz öhdəlik üzərimizə götürmüşük. Təxminən əvvəlki 90-cı illərlə müqayisədə 33-35% bu atılan emissiyaları azaltmaq. Əlbəttə bu sahədə işlər həyata keçirilib. Bildiyiniz kimi biz mazotu təbii qazla əhatə elədik enerji istehsalında. Azərbaycanda enerji sektoru ən çox emissiya edən sektordur. Digər sahələrdə
alternatif enerji mənbələrindən müxtəlif qurumlarla biz əməkdaşlıq eləyərək alternatif günəş enerjisi, külək enerjisi, sonra hidroenergetikanı biz inkişaf etdirmişik ki, onların da bugün kifayət qədər iştirakı var bu enerji təhsilatında və gələcəkdə biz bunu iki dəfədən də çox artırmasını planlaşdırırıq. Və bu sayda əlbəttə ki, biz beynəlxalq qurumlarla əməkdaşlıq edirik. Almaniyanın KfW deyirlər, təşkilatı ilə biz orada işləyirik. Sonra BMT-nin global qurumları ilə əməkdaşlıq edirik. Global, deməli, Yaşıl İqlim Fondu deyilən bir böyük fond var. Məhz o fond yaradılıb ki, dövlətlərə bu sahədə dəstək versin ki, onlar iqlim dəyişmələrinə gətirən təsirləri azaltsınlar və eyni zamanda iqlim dəyişmələri nəticəsində baş verən bu təsirlərin özlərinə də uyğunlaşsınlar ki, gələcəkdə bu daha da kəskinləşməsin. Biz eyni zamanda Avropa Birliyi ilə sıx əməkdaşlıq edirik. Avropa iki böyük layihə Azərbaycanda həyata keçirir. Adı EUFO Klimat deyirlər. Avropa Birliği iqlim üzrə proqramıdır. Bir də EUFO Environment. Avropa Birliyinin ətraf mühit proqramı. Məhz bu bizim ölkədə o proqramın həyata keçirilməsi bu sahədə həm deməli qanunvericilik bazasının, institusional bazanın təkmilləşdirilməsi, beynəlxalq standartlara uyğun hesabatlılığın təmin edilməsi və eyni zamanda müvafiq adaptasiya uyğunlaşma planlarının hazırlanması sahəsində bizə dəstək verir. Və biz Azərbaycan eyni zamanda İndiyədək bu son 30 il ərzində 4 hesabat hazırlamışdır. Həmin o dediyim, o qeyd etdiyiz, o həmin dövlətlər arası işçi qrupa bu milli hesabatdır. Orada biz həm iqlim dəyişmələrinə təsir edən sektorlar üzrə nə qədər təsir var, hansı emisiyalar onları qeyd eləmişik və eyni zamanda iqlim dəyişmələrinin artıq təsir etdiyi sahələri və onları biz prioritetləşdirmişik və əsas 3 prioritet sektor kimi biz su resurslarımızı orada qeyd edirik, onların deməli iqlim dəyişmələrinin təsirinin azalması, sahilyanı ərazilər, kənd təsərrüfatı sektoru və bu sektorlar üzrə də uyğunlaşma tədbirləri hazırlanmışdır. Sudan səmərəli istifadəni təmin etməklə, alternativ mənbələrdən istifadə etməklə, yağış sularından istifadə etmək, deməli təkrar istifadəni sudan istifadəyə tətbiq etmək, 30-40% su itkisinin qarşısını almaq, ən müasir suvarmada irriqasiya metodlarından damcılama yolla suvarmadan istifadə eləmək və məişətdə əlbəttə ki, əhali tərəfindən qənaətli sudan istifadəni təmin etmək üçün təbliğat işi aparılması. Bunu Ekologiya Nazirliyi əlbəttə mütəmadi olaraq həyata keçirir. Müxtəlif çarxlar, deməli görüşlər və nazirliyin web səhifəsində materialları genişləndirməklə rayonlarda, regionlarda bizim bölgələrimiz, regional bölgələrimiz də iş aparır ki, artıq yerlərdə bu resurslardan səmərəli istifadə edilsin. Eyni zamanda təbiətin qorunması, meşə örtüyünün qorunması sahəsində də biz təbliğat aparırıq. Əlbəttə ki, tutaq ki, temperatur indi orta hesabla son 20-30 ildə 1,4 dərəcə artmışsa, bu isti yay aylarında, məsələn, biz bu il gündəlik proqnoz verərkən görmüş ki, bəzi günlərdə 4-5 dərəcəyə dək aylıq normadan yuxarı temperatur müşahidə olunmuş. Yəni, bu nə deməkdir? Bu artıq maksimal, ekstremal qiymətlərin daha da kəskin olmasını göstərir. Və hesab eləyin ki, əvvəllər 38-39 dərəcəni biz Bakıda çox kəskin temperatur göstərdiyində 43-44 dərəcə ilə biz görürük ki, elə hallarda olur, bəzən müşahidə olunur. Və yaxud da ki, 30-40 ildən sonra 48-50 də ola bilər, əgər müəyyən addımlar atılmasa. Bu, o demək ki, dövlətlər həm iqlim dəyişmələrinə səbəb olan o həmin sənaye digər sektorlarda bu emisiyaları azaltmalıdırlar. Müasir texnologiya tətbiq edilməlidir ki, deməli, az karbonlu texnologiya tətbiq edilsin və eyni zamanda həm uyğunlaşma tədbirlər. Həmin o hesabatda qeyd edilir ki, hətta bu 1,5 dərəcənin özü o demək deyil ki, biz 1,5 dərəcə hüdudunda artımı saxlasaq, bütün problemlər həll olacaq. Yox, problem artıq var və gələcəkdə bu davam edəcək. Yəni ki, problemin qarşısının alınması istiqamətində iş görülməli və bu işlə yanaşı uyğunlaşma işləri həyata keçirilməlidir. Yəni ki, bu həm bu kənd təsərrüfatında uyğun bitki növləri seçilməlidir. Tutaq ki, vegetasiya dövrünün müddəti dəyişir, buna uyğun bir dəfə, iki dəfə, üç dəfə ilərində məhsul orada əkmək olar. Və əlbəttə ki, səmərəli istifadə həm sudan, həm digər sahələrdən ətraf mühitin çirklənməsinin qarşısı alınmalıdır. Bu, demək ki, bu sahədə, məsələn, Ekologiya Nazirliyi cavabdehdir, Ekologiya Nazirliyi bütün bu işləri görməlidir. Bu, düzgün olmazdı. Çünki həm təbii resurslarımız, meşə, digər resurslarımız, eyni zamanda ətraf mühitin vəziyyəti, hidrometeorologiya sahəsində fəaliyyət, iqlim dəyişmələri ilə bağlı fəaliyyət. Bunların hamısı düzdür. Nazirlik həm Bakıda, həm regionlarda regional qurumları vasitəsilə həyata keçirir. Ancaq təkcə nazirlik öz qüvvəsinə, öz deməli işçilərinə arxalanaraq bu problemi ölkə üzrə tam həll edə bilməz.
Çünkü bir tek nazirliğin elinden bu kadar işin hamısını görmek elbette ki çetin olarak gelmek. Ona göre de diğer devlet kurumları bu sahada birbaşa hem istifade eden hem de muhafaza eden etraf mühiti diğer sektörler. Onlar bilavasitə iştirak eləməlidir. Ve elbette ki əhali. Əhali iştirak etmekle tutaq ki yağı sularının toplanılarak texniki su kimi istifadəsinə nail olmaq lazımdır. Tutaq ki istifadəçilər suvarmada itkilərin qarşısını almalı. Həm 40%, hətta 40% o suyu verilərkən daha çox tutaq ki suvarma norması müəyyən miqdardadır. Tutaq ki hər hektara tutaq ki neçə nə qədərsə su neçə kub gedirsə. 1000 kub hədə deyə. Əgər onu biz 2 dəfə çox verəndə yenə bu itki sayılır. Çünki o normadan çox verilir. İtkidən başqa bunun ətraf mühitə təsiri var. Bildiyiniz kimi Sovetlər dövründə Kür Araza balığında o 1,5 milyon hektar biz deyirik əkin sahəsində onun 600 minlən hektardan çoxu deməli düzgün olmayan suvarma, digər tədbirlər nəticəsində qurut sular əlbəttə suyun səviyyəsinə qalxmış, torpağın səviyyəsinə qalxaraq şorullaşma əmələ gətirmiş ki, biz əlbəttə ki böyük vəsait tələb olunur ki, onları biz təzədən əkin dövriyyəsinə qaytaraq. Buna görə də bu kimi sahədə işlər aparılmalıdır. İlk növbədə qənaətlə səmərəli biz resurslarımızdan istifadə etməliyik. İndi mən buyurun. Mən özür istəyirəm, mən bir məqamı dəqiqləşmək istəyirəm Rafiq müəllim. Mən Azərbaycanın bu istiqamətdə atdığı addımlara baxıram. Ən belə yadda qalan məqamları götürürəm. Biz plastik qablardan imtina elədik, bir dəfəlik istifadə olunan. Bu da özü ekolojinin təmiz saxlanması üçün çox güclü atılan addımlardandır. Dediyiniz kimi hidroelektrik stansiyaları, alternativ enerji. Amma böyük dövlətləri götürəndə və sənayesi çox böyük olan, milyon tonlarla sənayesi ölçülən dövlətləri götürəndə bəlli məsələ ki, bu dövlətlərin biznesi birbaşa bu sənayenin üstündə qurulub və onların bizim kimi hansısa bir məqama addım atması, yəni böyük bir mega bir layihəyə imza atmaması ki, mən tutalım hansısa bir mazot və yaxud da ki, kömür yanacağından istifadə etməyəcəm, bunun müqabilində mən keçəcəm alternativ yanacağı. Nə dərəcədə real görsənə bilər? Çünki ola milyard, trilyonları itirirlər, nə iki milyardlardan söhbət gedir. Belə, mən belə hesab edirəm ki, artıq onlar inkişaf etmiş dövlət isə onların da hər baxımdan imkanları da böyükdür. Və əlbəttə ki, mütərəqqi texnologiya məhz inkişaf etmiş dövlətlər tərəfindən də onlar istifadə edilib, ilk növbədə, birinci növbədə tətbiq edilir və onlar bu istiqamətdə diqqəti artırmalıdırlar və əlbəttə başa düşməlidirlər ki, bu katastrof ilk növbədə onlar o katastrofla üzləşəcəkdilər, həmin dövlətlər. Və təkcə bununla bitmir, məhz bu həmin o dövlətlər bu mütərəqqi texnologiyanı, müasir texnologiya həm özlərində tətbiq eləməlidir, həm digər inkişaf etməkdə olan, inkişaf etməmiş olan belə deyək də dövlətlərə kömək eləməlidirlər ki, onlar da bu texnologiyanı tətbiq eləyə bilsinlər ki, qlobal səviyyədə bu problem həll ola bilsin. Ona görə də mən yenə deyirəm, Azərbaycan bu lazım olan səviyyə öhdəlik götürür, işləri həyata keçirir. Ancaq biz yenə də belə hesab edirik ki, Azərbaycan öz də tək olaraq bu öhdəliklərin hamısının öhdəsindən gələ bilməz. Məhz bayaq da dedim, biz o beynəlxalq qurumlarla əməkdaşlıq çərçivəsində biz çalışırıq ki, bu sahədə həm alternativ enerjilərin tətbiqi ilə bağlı, həm o digər sahələrdə də lazımi layihələr həyata keçirək. Siz ötən illərdə də müşahidə olunuz. Nazirlik tərəfindən küllü miqdarda ağac əkilmişdir, yaşıllıqlar salınmışdır. Məsələn, Nəsiminin yubileyində bir gündə 600 min o qədər ağacın əkilməsi böyük bir o küllü miqdarda karbonun udulması deməkdir. Əlbəttə ki, biz öz necə deyirlər, fiziki coğrafi şəraitimizə, iqlim şəraitimizə, Azərbaycanda bildiyiniz 9-a yaxın iqlim növü mövcuddur və bunda əsasən bu aşağı hündürlüklərdə yerləşən ərazilərimiz, Kür Araz, Abşeron, digər ərazilərdə burada, əlbəttə buralarda tədbirlər həyata keçməlidir. Həm deməli bu yaşıllaşdırma, həm ağaçların əkilməsi, eyni zamanda torpaqların necə deyirlər, kompost deyirlər, kompost gübrələr tətbiq eləməklə, drenaj sistemi tətbiq eləməklə bu sahədə də proqramlar var. Həyata keçirilməsi vacibdir. İstərdim bir məsələyə də toxunam. Biz Kür çayı ilə bağlı. Biz demişdik ki, bizim su resurslarımız 10-15% son 20-30 ildə azalmışdır. Bu həm ölkəmizə daxil olan 70% o qonşu dövlətlərin transsərhəd çaylarımız, Kür, Araz, Qanıq, Samur, digər çaylar və eyni zamanda təxminən 10 milyard kuba yaxın suyu olan yerli resurslarımızın ümumi qiymətləndirilməsi göstərir ki, bu baş verir. Ancaq son 3 ildə bu
azalma çox kəskin özünü biruzə verir. Biz Kürt çayından gələn su hesab edən ki, əvvəllər gələn su normanın yarısı qədərdir. Və biz Mingəçevir, Şəmkir bir anbarlarımızı doldura bilmirik. Və bunun nəticəsində biz əlbəttə o Kürt, bizim orada kanallar qurmuşuq. Qarabağ kanalı, Şirvan kanalı, digər Muğan kanalı. Onların hamısı suvarılan torpaqlarımız, o qeyd etdiyimiz ərazilərin torpaqlarını su ilə təmin etmək üçündür. Və onlar kifayət qədər su götürə bilmirlər. Və bizim aşağıda suya ehtiyacımız var. Tutaq ki, enerji istehsalında Azenerji orada istilik stansiyaları üçün kifayət qədər su olmalıdır ki, şurada səviyyə olmalı ki, o işləyə bilsin. Aşağı əhali bilavasitə Kürdən su götürür. Neftçalar Salyan rayonlarında və xəbəriz var özü də yaxşı bilsin, bu tuzlaşma problemi son 2 ildə özünün kəskin biruzə verir. Düzdür, bu sahədə indi proqramlar hazırlanır. Biz prezidentimizin sərəncamı ilə yaradılmış su komissiyası, dövlət su komissiyası bu sahədə proqram işləyibdir. O proqramda əlbəttə ki, bu problemin həlli ilə bağlı lazım müdaxilələrin, texniki müdaxilələri də nəzərdən keçirir. Eyni zamanda orada tədqiqat işlərinin aparılması nəzərdə tutulur. Ekologiya Nazirliyi son ay ərzində mütəmadi olaraq davamlı şəkildə monitoring aparmışdır. Həm duzluluğu, həm də kür boyu su ehtiyatlarının dəyişməsin. Və biz tədqiqatlar nəticəsində müəyyən etmişik ki, məsələn, Kürlə Araz birləşir Sabirabadda. Orada Kürdə səviyyə, suyun səhətinin səviyyəsi hazır ki, tutaq, 100 kuba yaxın su var və o da imkan verir ki, suyun səhətində duzluluğu az olan şirin su, tutaq, 1 qramdan aşağı su, 0,7-0,6 qram litrdə duz olan suyu versin. Ancaq Salyana gəldikdə, Salyanda su aşağı düşür, indi 30-40-a. Salyanda həmişə 200-300 kubmetr bu aylarda su olurdu. Ancaq indi hesab edin, 50 kub, 60 kub su var orada. Həmin bu 50 kub da suyun səviyyəsi -28 metrə çatır. -28-də Xəzərin səviyyəsi. Deməli, Kürdə olan bütün suya Xəzərin suyu tam müdaxilə edir. Külək olanda bu müdaxilə edir. Salyandan aşağı bu proses özünü kəskinləşdirir. Əlbəttə ki, ilk növbədə biz çalışmalıyıq ki, indi gələcəkdə və o dediyim itkiləri azaltmaqla 30-40% biz kifayət qədər aşağı 100 kubdan heç olmasa çox su verək ki, o həmin yuxarı hissədə, həmin -28 metrdən yuxarı hissədə olan şirin su həm o dediyimiz həm energetika sahəsinin, həm əhalinin su tələbatını ödəyə bilsin. Və eyni zamanda Xəzərlə bağlı da əlbəttə işlər görülməlidir. İndi orada məcra dəyişikliyi baş verir. Mən ona toxunmaq istəmirəm. İndi o həmin orada kanal da qurulubdur. İndi orada həmin onlara yenidən baxılması da yaxşı olardı ki, orada biz şimal küləklərinin təsirinə məruz qalan Balaköyür o kanaldan biz çalışıb keçə bilsək, o təsir az olan nisbətən sağa yönəlmiş qolların deməli yenidən təmizlənməsi variantına baxıla bilər. Ki, artıq şimal küləkləri orada hökm sürməsin, yəni həmin duzu suları gətirməsin oraya. Bu da variant kimi baxıla bilər. Əlbəttə ki, qeyd elədiyimiz kimi, bu problemlər də göstərir ki, iqlim dəyişmələri artıq baş verib, özün göstərir və biz, deməli, səmərəli istifadə eləməliyik. İndi ola bilsin ki, düzdür, suvarmada suya böyük ehtiyac var, əhalinin tarif qiyməti, məsələn, 70 qəpi misal üçün hər kuba görə biz su ödəyiriksə, indi bugünkü səviyyədə ola bilsin, ondan çox tarif qaldırmaq da düzgün deyil. Ancaq həmin tarifi biz enerjidə necə təhlil edirik? Enerji, məsələn, hər müəyyən kuba görə normal tarif verilir, daha sonra isə hər əlavə götürülən normadan artıq tarif 2 dəfə, 3 dəfə arta bilir. Eyni su isə biz əhalinin su təhsilatına tətbiq eləyə bilərik. Tutaq ki, hər bir adam başına müəyyən miqdara su verilir, ondan 2 dəfə artıq onda tarifi artıra bilərik, 3 dəfə onu daha çox artıra bilərik. Suvarmada hər hektar yerə suvarma norması var. Normaya görə normal tarif verilə bilər ki, əhali, fermerlər onu öz imkanları daxilində ödəyə bilsin. Əgər normadan 2 dəfə, 3 dəfə çox su götürəndə biz onu artıra bilərik ki, həm bu itkinin azalmasına gətirir, həm də onlarda sudan səmərəli istifadə meyilliyi artıra bilər. Çünki bu da bir düzdür, arzu olunmazdır ki, daha çox pul verir, ancaq məcburiyyət bunu tələb eləyə bilər gələcəkdə. Ona görə də bu atılan adımlarda ilk növbə səmərəli istifadə, hamı çalışmalıdır buna və biz lazım gələndə iqtisadi alətlərdən də istifadə eləməliyik. Minnətdarım, Rafiq mənim. Çox sağ olun, düzdür. Mən belə başa düşdüm ki, söhbət təkcə Azərbaycanda yox, bütün dünyadan getməlidir ki, dünya bu işin üstünə düşsün ki, yoxsa 30 ildən sonra bilmək olmaz nələr baş verəcək. Əlbəttə. Çox sağ olun. Çox sağ olun. Ekologiya Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verziyev Realın TV-də qonağımız idi. Bəli, Azərbaycanda bu istiqamətdə iqlimlə bağlı işlər aparılır. Əlimizdən gələni eləyirik. Amma nəzərə alın, dünya miqyasında götürəndə Azərbaycan balaca bir ölkədir. Çox böyük dövlətlər var və həmin o dövlətlərin ekoloji nöqtəyi nəzərdən müəyyən şeylərə göz yumub sadəcə olaraq öz iqtisadiyyatını qaldırması nəticədə bütün dünya üçün ekoloji fəlakətə gətirib çıxara bilər.
Biz bilmirik 10 ildən sonra nə baş verəcək. Əgər hal-hazırda biz iqlimdə hansısa problemləri özümüz aradan qaldırmağa çalışırıqsa, deməli iqlim dəyişikliyi var və bununla mübarizə aparmaq yox, iqlimi normasına salmalıyıq. Salamat qalın, əsas odur.